bir aymam. Dur pastelimle adın resmine layla koyayım. Deyirəm, bəlkə budalarımızı çağırma. Bizlər işləsinlər, nə deyirsən? Gəl, gəl görüm sənin elədiklərbə. Dədən haqq qazandıracaq yoxsa? Nəcədir bir dəqiqə dayan, pullusan deyə elə bilirsən ki, susacam. Başı boşu ilə Melisan. Maria xanım bilsə ki, biz onun materiallarını satıb, gəlib burada qızlara qonaqlıq vermiş. Bizim ikimizi də bir paçoka salıb, bizi tuzaq qoyacaq. Çaş belə səsdən danışar. Şirin, yaşım deyiş var. Nə? Kərqovda dükkanlar var, ha. Giyinirsən paltarı maniken kimi. Günü 10 manata. Yiyansan pencərənin qırağında belə. Ala, yox, ala, mən əvvəl o işdə işləmişəm də. Ərəblər gəlir, əlqol atır adama. Yox, ləzzət eləmir, yox. Mama dedi ki, mənim az gündə solda araq olmasın. Ay, yoxdur, ay, yoxdur, yoxdur, yoxdur. Sola yoxdur ki. Heç sizə demirəm sən. O, Şəkidəki ayı var, ha. Onun ahı tutsun sənə. Həqiqi! Buğlama bu şənbə saat 22:00-da ATV-də. Baş sponsor Hell. Xüsusi sponsor Norm Siment. Rəng qatan sponsor Panda Boya. Sponsor Aldani. Partnyor Tuboil Petrol.